baş ağrıları, ümumi zəiflik, yəni sonra hansı şikayətlər var idi? Bir deyim mənə. Halsızlıq. Halsızlıq. Yorğunluq. Şiş olur ayaqlarınızda? Yox, şiş olur. Deməli, halsızlıq, yorğunluq, baş ağrıları, ruh düşkünlüyü, depresiyon bir halda müraciət edib xəstə bizə və bizim klinikadan əvvəl bir neçə, belə deyək ki, özəl klinikalarda, ultrasəs müayinələrindən keçmişdir, müayinədən keçmişdir. Hal-hazırda bizə müraciət edir, hepatit C şübhəli gəlmiş bir xəstədir. Şükür Allah ki, hepatit C ifa metodu ilə aşkarlamadır. Lakin, qaraciyərin bu halsızlığın, yəni qan analizləri də ALT, AST normaldır. Gətirmişsiniz İlham xanım analizləri var. Prosto onları da göstərə bilərəm ki, burada ALT, AST bütün demək olar ki, qaraciyərə aid olan bilirubin hər şey normalda göstərilir. Bircə trombositin aşağı olması məcbur elədi bizi ki, elastografiya edək və xəstədəki olan qaraciyərdəki olan prosesi bir araşdıraq. Elastografiya nə verir bu saat? Azərbaycan şəraitində elastografiya diaqnozun düzgün qoyulması üçün hələlik ki, çox, belə deyək ki, gözəl müayinə metodudur. Biz də əvvəllər biz elastografiyadan çox danışırdıq. Bu da elastografiyadır. Amma digərindən daha, belə deyək ki, üstün, daha, belə deyək ki, yeni bir proqram olduğuna görə Avropanın istifadə elədiyi ən son proqramdır. Nədir bunun üstünlüyü? Fikir verin burada 96% nəticə veririk biz. Yəni biopsisiz 96%-li biz nəticə xəstəyə təqdim edirik. Fikir verin, bunu çəkə bilirik necədir? Bax, immunoloji məsələn ki, bu yaxınlaşılsın, bax, bu söhbət çəkilsin və 96% əslində bu xəstə elastografiya olmasaydı, bu xəstənin biz biopsiya ilə qaraciyərdəki gedən problemi biz müəyyən eləməliyik. Amma burada isə artıq bu elastografiya olduğuna görə və 96%-lik bizim də nəticəmiz olduğuna görə gördüyünüz kimi qaraciyər, yəni zədəli bir qaraciyərdir. Yəni, biz bunu gözləmirdik açığı. Mən hələ fikirləşirdim ki, bir müddət sonra qaraciyəri biz elastografiya edək, amma bizim yəni, intusiyamız bizi təsdiqlədi. Və bu xəstəmizdə artıq F4 diaqnozu qoyuruq və biz deməli 2-ci biz keçirik şəklimizi almağa idi. Gördüyünüz kimi elastografiya Azərbaycanda olan fibroskan metodundan daha üstündür. Fibroskan kör üsuldur, yəni biz burada qaraciyəri görmürük. Amma elastografiya elədi ki, biz qaraciyəri görürük və görərək hansı nahiyyədə istəyirik, hansı segmentdə istəyirik diagnostikamızı qoyuruq. Gördüyümüz kimi öddə görsənir burada, öddə çoxlu daşları var xəstəmizin və qaraciyərin quruluşuna baxanda hiss olunur, görsənir ki, qaraciyər nə dərəcədə zədəli bir qaraciyərdir. Əslində, ultrasəs bunu görməli idi, amma onlar tam fibroz dərəcəsini tam təyin edə bilmirlər, təəssüf olsun ki. Nəfəsinizi saxlayın, İlhamı xanım. Nəfəs saxlayaq. 1, 2, 3, 4, 5. 5 saniyə nəfəs saxlayırıq.